Amerika Birleşmiş Ştatları Kongresmenlerinin ve senatorlarının Əliyev rejiminə karşı sanksiya çağrışı Azerbaycanda gündemi məşğul edib. Bu beyanatla manipulyasiyaya hatta İlham Əliyevin özü de qoşulub. Bu yanlış yozumlarıyla ictimai rəyə təsir etməyə çalışır ve bütün diktatorlara xas olan tərzdə bizim uğurlarımızı gözü götürmeyenler şeklinde izah edir. Ama gerçekten ne baş verir? Azerbaycan'ın uğurları mı, yoksa öz vatandaşlarına karşı düşmencesine siyaseti mi dünyanın, elə o cümleden de ABŞ'ın dikkatini cəlb edir? Müxalifət lideri Əli Kərimli bu isterikalara münasibət bildirib ve öz sosial şəbəkə hesablarında paylaşıb. Amerika Birleşmiş Ştatlarının 60'a yaxın kongresmen ve senatorunun Azerbaycan hakimiyyətindən 300 nəfərdən artıq siyasi məhbusun hamısını COP29 ərəfəsində azad etmək çağırışı Azerbaycandakı rejimi çox həyəcanlandırıb. Necə həyəcanlanıblarsa, reallıq hissini itirərək ABŞ-ı sanksiyayla hədələməyə başlayıblar. Heç öz seçki dairəsində belə tanınmayan, Milli Məclisdə isə İlham Əliyev tərəfindən təyin olunmuş deputatların ABŞ-ı hədələməsini sosial şəbəkə fəallarının əksəriyyəti gülüşlə, ironiya və lağlağıyla qarşılayır. Açığı, həmin fəalları qınamaq da olmuş. Azərbaycan hakimiyyəti ABŞ-a qarşı elə bir ritorika, qeyri-ciddi üslub seçib ki, baş verənləri ciddi müzakirə etmək də xeyli çətindir. Biz əvvəllər çürük diktaturalar və avtoritar rejimlər tərəfindən ABŞ-ın belə hədələnməsini az görməmişik. Səddam Hüseyn hökuməti, Qəddafi, Bəşər Əsəd, Kim Çin In, Lukashenko, Maduro hökumətlərindən belə hədələri eşidib oxuyub çox gülmüşük. Sondakı faciəli ağlamalı nəticələri də birlikdə müşahidə etmişik. Bəlkə də belə qeyri-ciddiliyin nəticəsini təsəbbür etdiyimizə görə mənə artıq belə sərsəmləmələr gülməli gəlmir. Böyük təəssüf və acı içində Rəsulzadə yurdunun acınacaqlı duruma salınmasını izləyirəm. Bu qədər də olmaz, Azərbaycanda belə şey olmaz dediyimiz çox şeylər artıq ölkəmizdə də baş verir. Dünənə qədər diktaturaların, avtoritar rejimlərin fəlakətə sürüklədiyi ölkələrdə müşahidə etdiklərimiz indi bizim öz vətənimizdə baş verir. İndi ailə hakimiyyətini qorumaq üçün ABŞ, Avropa Şurası, Avropa Birliyi və bütövlükdə demokratik dünya ilə qarşı durmanı seçib, ölkəni fəlakətə sürükləməyə hazır olan bizim öz ölkəmizin hakimiyyətidir. Tam məsuliyyətlə bildirirəm ki, hazırda Azərbaycan hakimiyyətinə qərbdən gələn təzyiqlərin 90%-i ölkədəki siyasi məhbusların azadlığa buraxılması və Ermənistanla sülhün tezləşdirilməsi ilə bağlıdır. Hər iki məsələ Azərbaycanın milli maraqlarına tamamilə uyğundur. Bu iki məsələnin həlli xalqımızı da dünya birliyini də rahatladacaq. Siyasi məhbusların azad edilməsi, işgəncələrin durdurulması, xalqımızın söz, mətbuat, ifadə, birləşmək, sərbəst toplaşmaq azadlığının təmin edilməsi Azərbaycanın milli maraqlarına necə zidd ola bilər? Aydın deyilmi ki, siyasi məhbusları azad etmək, xalqımızın fundamental hüquq və azadlıqlarını təmin etmək deyil, bundan imtina etmək milli maraqlarımıza zərbədir. Aydın deyilmi ki, Azərbaycanın bir qarış torpağından da güzəştə getmədən, Azərbaycan və Ermənistanın ərazi bütövlüyü və suverenliyinin təmin edilməsi şərti ilə Ermənistanla sülh sazişi imzalamaq və ölkəni nəhayət davam edən müharibə rejimindən qurtarmaq milli maraqlarımıza nəinki zidd deyil, milli maraqlarımızın özüdür ki var. Dünyanın xüsusilə də regionumuzun indiki qarışıq vaxtında Azərbaycanı növbəti müharibə təhlükəsindən sığortalamaq milli maraqlarımıza nəyə görə zidd olsun? Aydın deyilmi ki, tam əksinə növbəti müharibə üçün də qapını açıq saxlamaq, regionu qarışdırmaq istəyən pis niyyətli qonşulara yeni təxribatlar üçün imkan tanımaq özü bu xalqın özünə də milli maraqlarına da ən böyük zərbədir. Aydın deyilmi ki, Putinə, Narışkinə, Bortnikova söykənib dünyanın iqtisadi, siyasi, hərbi, diplomatik, informasiya, texnologiya gücünü əlində saxlayan ən qabaqcıl demokratik dövlətlərlə qarşı durmaya getmək məhz ölkənin milli maraqlarına ən böyük zərbədir. Kimə aydın deyil ki, indi çıxdığımız, hələ başlanğıcında olduğumuz, hələ də dönmək şansımız olan
Saddam Hüseyin, Putin, Lukashenko, Maduro yolu bu ülkeye, bu millete yaxşı heç nə verə bilməz? Bunları nəyə görə yazıram? Çünki gözlənildiyi kimi və bütün digər rejimlərin də etdiyi kimi Azərbaycan hakimiyyəti demokratik dünya ilə qarşıdurma siyasətini milli maraqları özünə bayraq edərək Qarabağ şuarlarına bürünərək aparır. Əzizsən vətənlər, imkan verməyin ki, sizi aldasınlar. Bizdən nəinki ABŞ, heç Ermənistan özü də Qarabağ istəmir. O söhbət Azərbaycan hakimiyyətindən başqa hamı üçün bitib. Bugün dünyanın heç bir dövləti Qarabağın Azərbaycanın tərkib hissəsi olduğunu şübhə altına almır. İgil ordumuzun fədakarlığı sayəsində ölkəmizin ərazi bütövlüyü bir dəfəlik və tam olaraq təmin edilib. İndi ümummilli vəzifəmiz Azərbaycanı yaşamalı, inkişaf etməli, xoşbəxt olmalı dövlətə çevirməkdir. İmkan verməyin ki, sizi aldadıb bu ümummilli hədəflərdən yayındırsınlar.